30 ildən sonra işğaldan azad olunan Füzulidə daha bir əlamətlər gün qeyd edilir. Füzuli sakinləri 31 dekabr Dünya Azərbaycanlılarının həmrəyliyi gününü qeyd etməyə və yeni il öz doğma yurdlarında qarşılamağa hazırlaşır. Öz doğma yurdumuzda, doğma Füzulimizdə yeni ili qarşılamaq bizim üçün çox böyük xoşbəxtlikdir. Biz artıq Füzuli sakinləriyik, doğma yurdumuza qayıtmışıq. Bugün bizim kaş ki o gün olsun ki dediğimiz günlerden biridir. Bir neçə gün bundan əvvəl Azad Laçında bizim konsertimiz oldu. İndi bugün Füzuli'də konsertimiz var. Təbii ki bundan gözəl, xoş gün bizim üçün ola bilməz. Növbəti günlərdə inşallah Zəngilanda ağalda olacaq növbət konsertimiz inşallah. Biz bu yerlərin həsrətini çox çəkmişik. Vaxt var idi ki biz gəlirdik. Alxanlıda postdan bu tərəfə həsrətlə baxırdıq, çay Allah, biz o tərəflərə, bu torpaqlara nə vaxt keçəcəyik. Şükürlər olsun ki, bu il bu torpaqlardayıq, fəxr edirəm. Ordumuzla, Allah şəhidlərimizə rəhmət eləsin, Allah Ali Baş Komandana can sağlığı versin. Maraqlı görüşdən sonra Şaxta baba balacaları bayram hədiyəsi ilə sevindirib. Qeyd edək ki, hazırda Füzuli şəhəri Mirzə Ulqbəy adına bir nömrəli tam orta məktəbdə 300-dən çox şagird təhsil alır. Aferin! Teşekkür.